Salam, hörmətli izləyicilər. Zəhmət olmasa bu videonu bəyənin və YouTube kanala abunə olun ki, daha çox şəxs bilsin. Azərbaycanda ilk dəfə yeni aksiya həyata keçirilən mən hüquqşünas Seyidzadə. Aksiya ondan ibarətdir ki, bilirsiniz ki, hüquqşünasın yanına gedib məsləhət aldığı zaman ödəniş eləməz. Amma mən ilk dəfə müəllimlər üçün, tələbələr üçün, bir də təhsil işçiləri üçün qeyri-adi aksiya həyata keçirilən, eyni zamanda valideynlər üçün. O nədən ibarətdir? Yəni mənim hüquqşünasın dili qiyməti yox, kimin imkanı nəyə çatırsa onu ödəyək, telefonla və əyani şəkildə hüquqi məsləhət ala bilərlər. Onu mən niyə edirəm? Məni izləyənlər bilir ki, mən hüquqşünas Zaur Seyidzadə, əlilliyi olan şəxsə əlil arabasındayam. İstəyən əlil dostlarıma dəstək olun. Bilirsiniz ki, yaxın günlərdə mən bir yer yaradıram. Həm hüquqi məsləhət vermək üçün, həm də ki, belə deyək də, eyni zamanda əlil dostlarımın əl işini satmaq üçün. Həmin yerin açılışına dəstək üçün bir kampaniyadır bu. Hörmətli izləyicilər. Eyni zamanda məni izləyənlər bilir ki, mən əlil şəxsi olduğuma görə, əlil arabasında olduğuma görə və əlil təşkilatının rəhbəri kimi, eyni zamanda hüquqşünas kimi dünyanın 40 tanınmış əlilləri haqqında motivasiya kitabı hazırlamışam. Həmin bu kitabı 20 manat satıram. Zəhmət olmasa videonu bəyənin, qoy hamı bilsin. Kim almaq istəyirsə qeyd olunan telefon nömrəsinə əlaqə saxlaya bilər. Eyni zamanda kart nömrəndə hüquqi məsləhət verilməsi üçün qeyd olunub. Suallarınızı WhatsApp-a səslə göndərin, hörmətli izləyicilər. Bir də gözü başqa yerdə olan cavab verə bilməm. Vacib bir məsələdən biridir. Dəstək ola bir-birimizə. Eyni zamanda onu qeyd edin ki, ikincisi də kanala da iyanə edə bilər. Amma birinci növbədə, yəni kömək ondan ibarətdir ki, videonu bəyənin və YouTube kanala mütləq abunə olun. Hal-hazırda 5400 abunə var. Heç olmasa bunu 6-7 minə çatdıraq. Hörmətli izləyicilər. Diqqətinizə görə çox sağ olun, abunə olmağı unutmayın. Sağ olun. Sağ olun.